Toyota Corolla Çin istehsalı. Son zamanlar Azərbaycanda sayca artan Toyota Corolla Çin istehsalı olan versiyası bir çox insanın marağındadır və bir çox insan da tərəddüd edir almaqda. Bir çoxunun sual da verdiyi bir mövzu da var ki, Toyota Corolla Çin istehsalı olan versiyasında mühərrik Toyota şirkətinə məxsusdur, yoxsa fərqli bir mühərrikdir? Bu suallara hamısına sizə bu gün cavab verəcəm. Öncəliklə bunu vurğulayım ki, Toyota şirkəti Çində olan FAV şirkəti ilə əməkdaşlıq edərək Çində FAV Toyota zavodunu açıblar və birgə əməkdaşlıq edərək Toyota modellərini istehsal edirlər. Buradan da bir çoxun sual verdiyi mühərrik Toyota şirkətinə məxsusdur yoxsa yox, belə cavablayaram ki, 100% əminliklə əmin olun ki, Toyota texnologiyasına uyğun istehsal olunur və Toyota şirkətinə məxsusdur. Yəni mühərrikdən tam əmin ola bilərsiniz. Bəs deyərsiniz, fərqlər nədədir? Fərqlər təbii ki, qiymətdədir və zəmanət fərqi var. Yəni siz rəsmi dillərdən, rəsmi servisdən aldığınız Toyota Corolla'ya zəmanət verilir, amma Çindən alınan, yəni eksport olunan Toyota Corolla'ya zəmanət verilmir. Amerika bazarı və Avropa bazarı və Çin bazarı olan Toyota Corolla'ların fərqləri nədədir? Təbii ki, mühərrik fərqləri də var. Bugünkü gün Çin üçün istehsal olunan Toyota Corolla üçün istehsal olunan mühərriklər 1.2 turbo mühərrikdir ki, 116 at gücündədir. 1.5 sadə motor, 3 silindrli sadə motordur. O da 121 at gücündədir və 1.8 hibrid mühərrikdir ki, bu da Çində istehsal olunur. Amma Amerika bazarı və Avropa bazarı üçün istehsal olunan Corolla'larda kiçik həcmli mühərriklər olmur. Onlarda 2 sadə mühərrik və 1.8 hibrid mühərriklərdən istifadə olunur. Yəni, belə bir şey deyim ki sizə, üstünlük hətta nədədir? Çin istehsal olunan Toyota Corolla'larda 1.8 hibrid mühərriklərdə son model, yəni belə deyək, 5-ci nəsil hibrid sistemi ilə tətbiq olunub və bunun sayəsində batareyalar daha yüngül və motor daha çevikdir. Yəni, onun üçün də yanacaq sərfiyyatı azdır. Yəni 100-ə 4 litr içir. Yəni, bugünkü gün təbii ki, sərf eləyən bir avtomobildir. Niyə də almayasınız? Rahatsızlıqla ala bilərsiniz, sürə bilərsiniz, heç bir problem yoxdur. Düzdür, deyərsiniz ki, keyfiyyət odur. Yəni mühərrik baxımından demirəm, amma kuza və yaxud bəzi detallardan söhbət gedir. Məncə o keyfiyyət deyil. Yəni bugünkü gün mən usta olaraq onları vurğulayıram. Məsələn, sükən mexanizmində olsun və yaxud kuzasında olsun. Yəni bugün bir Corolla gəlmişdi, kuzasından cırıltı, qırıltı səslər gəldi. Yəni keyfiyyət tamamilə o deyil, amma mühərrik və sürətlər qutusu, yəni tamamilə belə deyək də, Yapon keyfiyyətinə uyğun, texnologiyasına uyğun istehsal olunub, yəni tamamilə rahatlıqla ala bilərsiniz. Yəni təbii ki, 1.8 hibrid almaq məsləhətdir, yəni kim alırsa. Və buradan bir sual verərəm sizə ki, Toyota Corolla Çin istehsalı yoxsa Amerika və yaxud Avropa bazarı istehsalı, hansını seçərdiniz? Rəy bölməsində yazın və belə bir video maraqlı gəldisə like qoyub takip etməyi unutmayın ki, növbəti videonu da siz rəylərdə yazın ki, hansı avtomobil haqqında və yaxud nədən söhbət eləyək. İzlədiyiniz üçün təşəkkürlər.